Kanala abone olmağı və bildirişlər açmağı unutma. The wrong stuff. Səhv şey. Yanlış şey. Yanlış əşyalar. Yanlış aynyun. Nə bilim nə deyirlər. Stuff şey şey. Yanlış şey şey. I'm sorry for my bad England. Uncle Sam yeni pan... Nə? Vabşim, xəbərləri skip eləyirik. Bu arada skip sözü keçmək deməkdir. Və gəmi ilə ara düşdü. Və onların hərbi qüvvələrinin poxunu çıxarma vaxtıdır. Get onların o başçıları nə planlaşdırırsa onu öyrən və deyə narahat olma, ağıllı meymunları keçən dəfə məhv elədim hamısını. Qalanlar ancaq loxlardır. Hə, vabşim, deməli, çəkilişdən kənar biraz missiyalar təkrar oynadım. Bəli, burada missiyalar təkrar oynamaq olur. Və missiyalar təkrar oynayandan sonra çoxlu xal qazandım, çoxlu xal qazandım, çoxlu şeylər açdım. Və indi hər şeyim daha güclüdür. Görsünüz, silahlarım falan daha çoxdur, nə bilim, daha güclü olmalıdır. Gəbdən pabrat qaç da buranı. Ah, ora qaçdı. Məntiq. Deməli, yol var imiş o tərəfdən. Tak, hərbi bazaya gir, deyir. Və ofisirlərə beynini oxu. Bu da ofisir. Özüm də beynini oxuyaq. Biri bu. Nəsə təzə silah haqqında danışırdılar. Krapto deyir ki, bəs təzə silah atsa zordur da, bizə lazım ola bilər. Oxu. Vse, qutardı. Nə deyir? Deyir, vabşim, bunların başçısı oradadır. Mən deyirəm, bu karpıqaları bura nəyə yığıblar? Asıl sual, bu karpıqaların üstünə belə, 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 ala, ala, ala. Ala, bliyata, yob. Hə, amıq, danış görək. The X-13 was working just fine in the trials last week. There have been a few, Ama deyir, niye hazır deyir o şey? Nasıl son vaxtı problemlerimiz var. Bizim biraz problemlerimiz var. Dana bak, problemlerden biri de olur. Ala, deyir, bilet, ala, nüvə bombası göstərək sən, hə? Yox, deməli, tema bilsiniz nədir? Super samolyot düzəldiblər, uçan bir pox düzəldiblər. Dəyişət bir, möhtəşəm bir şeydir, hə? Və bu, ondan ötürü itə tök pul verib. Bələ, mən heç nə başa düşmürəm. Gəh deyirlər ki, X-13 uçmayacaq, indi deyirlər uçacaq. Bələ, başım qarışdı. Mən qınamayım, yəni. Barbekü insident. Barbekü insident yaratdır. Yaxşı, barbekü insident. Bu, barbekü insident idi. Aşım, alimlərdən biri təsadüfən öldü yemək pişirəndə. Təsadüfən oldu. Nə pis oldu. Mən heç nə görmədim. Bu nədir? Ay bilə. Nə bax? Mina sahəsiymiş. Yaxşı, şalaq. Gördünüz sürüşməyi. Onu təzə atmışam. Gör, nə zordur. Oblə, kayf. Buna bax. Kayf. Allah, heç nə eləmsən, prosto belə. Silahlarım daha güclüdür, fikir verirsin. Bunu təzə atmışam, bu sürüşməyi. Allah, kayf! Nə deyir? Oy, bilə. Oh, daha hündür oça bilirik indi. Allah, belə şey real həyatda istəyərəm, bax belə. Çox səviyyəli. Düz deyə arzulara bax, prosto, nəysə də. Haradır? Burada deşik var imiş. Uçdun.
Aa, tema buymuş. Başa düştüm. Başka ne kaldı burada sağlam? Ha, ne oldu? Ne vardım? Ne eledim? Mine bilerim ona göre sen. Ne var ya o? Bu xiyardan birini biz tutmamışdıq bəs. Qurutmuşduq belə, nə belə. Sıxarif eləmişdik. Bu oyun nədənsə çox bərəkətlidir. Oynadıqca oynayırsan da, yəni missiyalar bitmir. Duck and cover. Çox qəribə adları var bunların. Tərcümə eləyə bilmirəm. Məncə biz tarilkaya nəsə elədik və tarilkaya minəndə tarilkanın poxu çıxacaq və bu o şey gədəydi elə robotları üstümüzə göndərən. Almquist. Thought you might be too busy running damage control out in California. Aşam bir-birinə söz soxurlar. Corporal Patterson, let's show our guests what this bottle rocket can do. Ha, gəl göstərək bu tarilkana qara bilər. Məncə qalxan kimi poxu çıxacaq. Vertical takeoff and landing. How do you like them apple? Dedim də poxu çıxacaq. That's it. That's your ultimate weapon. Elə bu? Get over there, tell Miguel Acuti to get that bird in the air right this second, or he's gonna be testing go-karts for the next 20 years. $40 million for that? 40 milyon dolar bunun için. 40 milyon dolar bu arada olsa o tarihler için çok büyük bir rəqəmdi. Davay, buna əmr verə. Davay! Apar bizi. Bu da nüvə bombası. 10.000 megaton. Ah, təhlükə. 10.000 megaton. Rəngi xoşuma gəlir ha. Ha, nə oldu? Sürəm oğlu, sür. Nə deyir? Naclear şeyi yola sal. Yaxşı, yola çalaq da. Bizdən nə gedir? Bazaya yola salırıq bunu və orada partladırıq. Uf, çatdı. Deyəm, mən bunun üstünə çıxamıram. Ala, ala, gözlə qoy, mən də minim. Ala. Şo. Lifehack. Prosta yolda adam yoxdur. Ha, var imiş. Onunla beynlərində şey deyək, post deyək. Hala sürü, post. Həh, nə oldu? Ala, o bir dənə inək lazımdır bizə. Ala, gözlə qoy, bir dənə inək götürüm, inəyi götürüm, inəyi götürüm, biraz da qabağa get. Aysa, bonus verəcəm. Ala, ən yaxşısı elə babilədir. Burası just şeyin yarı canı gedib. Ala, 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 tez keç. Granat atırlar, uğraşlar. İnəklərlə ilk tanışdığım yadımdadır. Amma burada da daşlar var.
Uçtun. Uçtun. Ala maşın üstüne düşmüştü. Ala. Bowling. Ala biraz da goblinle daş götürüm. Ala gözler. Bowling. Uçtun. Ala taş kaldı. Değmedi. Ala hardan vur. O groşa bu. Ha, daş var. Sür de sür. Ne problemi? Daş senin için ne vaxt problem olur? Prosta bomba koydular deyəsən irəlidə. Sür de sür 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 havadadır daş sür. Minalar koydular yerə. Aaa! Zındıra bak! Oy bile. Məncə növə silahı ilə partlamamalıdır. Başqa cür partlamalıdır. Zındıra bak ha! Olmadı bu, olmadı. Ala canı qıldı ya, maşının canı qıldı. Ha, nə oldu? Ha? Şu? Qəşəy! Bomba partlatmaq vaxtıdır. Ne deyir? Ha, heç nə deyir. Gələn insanları məhv elə. Mən insanı öz tərəfimə necə çəkirdim? Z düyməsindən, hə. Nə qarlar, bunlar? Ağıllısınız siz? Gəli o ağzımın içinə giriblər. Davay, get, get. Qır insanları. Bunlara, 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 bunlara. Alimlerdi, üstüme kaçanlar. Bu zor diye. Buna bak. Oho, araçlara bak, siz ardan çıktınız böyle. Aa, ölmüyor bunlar, özlerinin gelip. Oy, hə, ölülerin de başını çıxarmaq olur, yadıma düştü. Bunlar gelip kumbara atır, bunları öldürmek lazımdır. Ha, deyir səbri az qalır. Yaxşı. Raket atana bax elə. Hey, o beyinləri yığan aparat yoxdur. Göndərərdim, beyinləri yığardım. Başqa? Granat. Uçtun. Elə bunlara, elə bunlara, elə bunlara. Uçtun. Uçtun. Uğraşdığa bax, elədiyiniz səhv hərəkətdir. Yaxşı eləyirsiniz amma düz eləmirsiniz. Oş, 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 oş. Çox sağırdı bu. Nə deyir? Hə, getdik, getdik deyir. Partlayacaq bomba, qaç. Bunu da sonsuz eləmişəm bu arada. Day sonsuza kim belə sürə bilirəm bunu. 30 saniyə qaldı. Davay, min getdik. Göstərəcək bombanı. Məncə göstərərək çox epik səhnədir. Uff. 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 Uff.
Of. Of, ne babat patladı. Almquist, you want to explain to me why our troops are abandoning area 42? Almquist, siz hala 42. zona niye terk edirlər? Əskərlər. Yanlar qaçmırlar, onlar regroup olurlar. It's that common spy from Santa Modesta. He got in somehow, messed with one of our experiments. Don't worry, I'll catch him. That's what you said in Santa Modesta. Frankly, General, I'm beginning to question your resolve. Bu kimdi? Bu gədə kimdi? Oh, şəkilimiz də vurublar orada. Əyninə lateks giyinib, BDSM həvəskarı. Maybe you don't get the mindset we're up against. No, no, General. I'm taking you very seriously. The president should hear this. Get back to Capital City. I don't take orders from you. Səndən əmrlər almıram. İndiki vəziyyətdə prezident adından verirəm əmri. Majestic. Majestic deməli bunlardan daha güclüdür. Yaxşı. Bizə fərqi yoxdur. Onu da poxunu çıxaracaq bunda. Yəni, belə uçduğu yerdəcə partladasan. Oh, biz də onun arxasıyca. Gəl görmürlər də bizi. Kripto! Bula! Mən bunu necə tərcüm edəcəm? Hala heç nə, buradakı arxitekturu skan eləmək üçün nəsə elə? Dronları yola salmaq lazımdır. Hə, heç nə, bir dəqiqə bunu qorumalıyam ki, bu buraları skan eləsin. Heç bir şey, bizdən nə gedir? Gediyək də. Burası adamları öldürək hamısını. Bunu da cildinə gerək. Amma jey... Bitirmiş icildi. Bunlar bir yerə qədər sonra bizlə şey olur, döyüşür bir yerə qədər sonra ölür. Ona görə ən yaxşısı bu eynən eləmək. Öldürmüsən, prosto özləri bir-birini öldürür. Hah, belə. Sam launch-ı bunu patlatmış. Gedirik raketi şeyim, tarilkaya minməyə. Tarelkada da bu qədər, o qədər təzə şeylər açmışam Tarelkada, indi görərsiniz. Tarelka vabişi vəhşi olub. Düzdür, bir dənə funksiya aktiv deyil, bilmirəm niyə. Yəqin çatmamışıq sujet xəttində o funksiyanın açılmasına. Açılmasına. Amma... Buraya tanklar gəldi. Aşağı tanklarda niyə qorxuram? Hamısı elə bir plasmas oyuncaq donusda. Tak, bizim sonik bombamız var, hanı? Oh, təzə silah asıldı. Ohohohoho. Bula. O nə idi, hə? Buna bax. Amma, nüvə silahı deyilə bil. Santa Modestanı məhv elə deyir. Santa Modestan böyük məmniyyətlə məhv edirəm. Məsələ prosta şeydədir. Hansı üsulla? Bundan 30 dənədir. Bu çox güclü bir şeydir. Bunu güclətmişəm bu arada. Bizə qalan prosta belə-belə eləmək. Binaları dağıtmaqdan kayıf alanlar. Zəhmət olmasa orada binaları like atın. Bilək neçə nəfərik. Və gülləm qutardım. Mənə güllə doldurmaq lazımdır. Çox primitiv yollarına, amma belə eyni vururam, gəriləm, tankı çevirir gülləyə, bunu da çevirir gülləyə. Adamı çevirə bilmirik gülləyə, məlum məsələ. Amma beyinlərini götürə bildik, buna baxın. Of, nə babad, bilmirdim bunu. Çevir bunu da gülləyə, çevir bunu da gülləyə. Mexaniki nə varsa hamısını gülləyə çevirmək olur. Gördüyünüz kimi bu aha. Tak, mexaniki nə var buralarda gülləyə çevrilməlik. Mən o atom bombasını istəyirəm burada. Oyla. Allah.
Əlavə tapşırıqları eləməyin mənası varmı? Soruşsaz, böyük ehtimal çəkilişdən kənar təkrar keçəcəm və mükəmməl keçməyə çalışacağam. Ki, güclü silahlar asılsın bizdə. Vsio, belə tarakan kimi əzdin onları, möhtəşəm. Nə, belə.